Rəhman və Rəhim olan Allahın adıyla. Fitrət sədəqəsi. Tərifi və əsaslandığı dəlillər. Fitr lüğətdə oruc açmaq, fitrə də yaradılış mənasına gəlir. Buna fitrət sədəqəsi deyilir ki, fitrət sədəqəsi, yəni savab üçün verilən yaradılış ətası deməkdir. Dini terminologiyada fitrə sədəqəsi Ramazan bayramına çatan və təməl ehtiyaclarından başqa müəyyən miqdar mala sahib olan müsəlmanların özləri və məsul olduqları şəxslər üçün yerinə yetirməklə məsuliyyət daşıdıqları maddi bir ibadətdir. Fitrə sədəqəsi Ramazan orucunun fərz buyurulduğu hicrətin 2-ci ilinin Şaban ayında zəkatdan əvvəl vacib buyurulmuşdur. Bu bir yardımlaşmadır və orucun qəbuluna ölüm anındakı sıxıntılardan və qəbir əzabından xilas olmaq üçün bir vasitədir. Yoxsulların ehtiyaclarını aradan qaldırmağa və onların da bayram əhval ruhiyyəsində olmalarına bir köməkdir. Fitrə hədis dəlilinə söykənir, bununla bağlı hədislər eyni zamanda onun tətbiq olunması şərtlərini də müəyyən edir. Abdullah bin Ömərdən belə dediyi rəvayət edilmişdir. Həzrət Peyğəmbər sallallahu aleyhi və səlləm fitrə sədəqəsini bir sağ, çəki vahidi təxminən 3 kilogram, xurma və bir sağ arpa olmaqla qul, kişi, qadın, kiçik və böyüklərə fərz buyurmuş və insanlar bayram namazına çıxmadan əvvəl verilməsini əmr etmişdir. Əbu Said Əl-Xudridən radiyallah rəvayət edilən bir hədisdə fitrə verilən maddələr və miqdarları belə bildirilir. Biz Peyğəmbər dövründə fitrənin yeyinti məhsullarından bir sağ olaraq verərdik, o vaxt bizim yediyimiz arpa, quru üzüm, xurma və yağı alınmış pendir idi. İbn Abbas radiyallahu anhuma rəvayət etdiyi bir hədisdə belə buyurulur. Rasulullah sallallahu aleyhi və səlləm orucluları lazımsız və çirkin sözlərdən paçlaşdırmaq, və yoxsullara yemək təmin etmək üçün fitrəni fərz buyurmuşdur. Kim fitrəni namazdan əvvəl verərsə, bu məqbul bir zəkat, kim də namazdan sonra verərsə, hər hansı sədəqə vermiş kimi olar. Abdullah bin Salibə radiyallah belə rəvayət etmişdir. Rasulullah sallallahu aleyhi və səlləm Ramazan bayramından bir və ya iki gün əvvəl çıxış edərək belə buyurdu. Buğdadan, arpadan və ya xurmadan bir sağ olmaqla azad və ya qul, kiçik və ya böyüklər üçün sədəqə olaraq verin. Fitrənin vaxtı. Hənəflərə görə fitrə sədəqəsi Ramazan bayramının birinci günü dan yerinin ağarması ilə vacib olur. Çünki fitrə bayrama aiddir. Beləliklə, oruz tutmağın qadağan edildiyi bir gündə, fitrə ilə yoxsul müsəlmanların sevinclə bayrama iştirakları əsas məqsəddir. Fitrə Ramazan bayramından bir və ya iki gün əvvəl ilə bayram namazı arasında verilir. Beləcə, yoxsullar bununla bayram namazından çıxmadan əvvəl ehtiyaclarını aradan qaldırmış olurlar. Bununla birlikdə, fitrə Ramazan ayı başladıqdan sonra hətta Ramazan ayı başlamadan da verilə bilər. Bayram günündən sonraya qalarsa, öhdəliyində qalar və ilk fürsətdə verilməlidir. Fəqihlər, fitrənin bayram günü dan yeri ağardıqdan sonra və namaz qılınmadan əvvəl verilməsinin müstahab olduğunda həmrəydirlər. Əsaslandıqları dəlil Abdullah bin Ömər radiyallahudan rəvayət edilən bu hədisdir. Həzrət Peyğəmbər fitrənin insanlar bayram namazına getməzdən əvvəl verilməsini əmr etmişdir. Bir üzr səbəbilə oruz tuta bilməyən müsəlman da fitrədən məsuldur, xəstə, yolçu və çox yaşlı insanlar kimi. Nisaba malik olan azad bir müsəlman həm özü, həm də yoxsul olan ruhu xəstə və ya kiçik uşaqları və qulluqçusu üçün fitrə verməlidir. Fitrə verilən yerlər. Fitrə verilən yerlər baxımından hər cəhətdən zəkat kimidir. Fitrə niyyət edilərək fağırlərə, mülkünə keçmək surəti ilə verilir. Niyyət fitrəni ayırarkən və ya verərkən edilə bilər. Ancaq fağıra verərkən bunun fitrə olduğunu deməyə ehtiyac yoxdur. Heç kim fitrəsini yoldaşına, üsul və fürusuna, yəni ana və ya atasına
uşaq və nəvələrinə verə bilməz. Hər bir kəs fitrəsini bir və ya bir neçə yoxsula verə bilər. Birdən çox kəslər də fitrələrini bir neçə yoxsula və ya tək yoxsula verə bilərlər. Müxtəlif şəxslərə məxsus fitrələr qarışdırılaraq da yoxsullara paylana bilər. Bununla birlikdə fitrələrin ayrı-ayrı verilməsi məqsədə uyğundur. Fitrə məsul şəxsin olduğu yerdəki yoxsullara verilməlidir. Başqa yerlərə göndərilməsi məkruhdur. Fitrə üçün hədislərdə 4 əsas qida məhsulunun müəyyən edilməsi bu köməkləşmənin hər dövr və bölgədə tətbiq edilməsini asanlaşdırmışdır. Çünki bundan məqsəd yoxsulun bir günlük ehtiyacını qarşılamaqdır. O da bu qida məhsulları ilə və ya bunları satın alacaq qədər pulla gerçəkləşir. Əgər bunların yerinə müəyyən pul təsbit edilsəydi, bu dərəcədə real nəticə ortaya çıxmazdı. Çünki qida məhsullarının qiymətləri tez-tez dəyişdiyi üçün bu məbləğ ilə yoxsulun bu miqdarda qida məhsulu alması mümkün olmaya bilər və məqsəd də reallaşmazdı. Eyni zamanda bu fitrə miqdarlarının insanın bir günlük yemək ehtiyacını aradan qaldırması əsas aldığı açıq-aşkardır. Belə ki, yəmin kəffarəsinin ailənizə yedirdiyinizin orta hesabından 10 yoxsulu yedirdib doyurmaq və oruz fidyəsinin də oruz tutmağa taqəti olmayanlar isə bir yoxsulu doyuracaq qədər fidyə verməklə məsul tutulması, fitrə sədəqəsinin miqdarı mövzusunda orta hesabla bir ölçü qoyur. Bu da yoxsulun bir günlük yemək ehtiyacının qarşılanmasıdır. Fitrə mal olaraq deyil, pulla verilərsə, günün şərtlərinə görə məsul şəxslərin vəziyyəti nəzərə alınaraq bir təsbitin edilməsi məqsədə uyğundur. Bu, hədislərdə bildirilən qida məhsullarının orta hesabla dəyərlərini almaqla reallaşır.